Bahara an-ban yaxınlaşdığımız günlərdə sədamızın dalğası bütün ölkəyə yayılır. Qonaqlarımız yenə də fərqlidir, istedadlıdır. Xalq mahnıları və muğamlarımızın mahir ifaçısı, əməkdar artist Ehtiram Hüseynovu. Skripkanın dillərinə nəfəs verən əməkdar artist Maestro Ceyhunu. Və yaraşığı, qaməti, oxuduğu gözəl mahnıları ilə bəhsə girən Roza Zərgərlini salamlayırıq. Çəkib bir qəstimə cəllad kimi gözlərim, kaman bir tərəfdədir, səyay bir tərəfdə. Hər anın öz abı havasını duya bilən Nanə Ağamalıyeva və qonaqları həmişəki kimi sizi musiqi və xoş söhbət ziyafətinə dəvət edir. Bayramımız mübarək olsun. Elə sən təbrikindən başlayaq. Bütün tamaşaçılarımı salamlayıram. Xoş çərşənbələrin mübarək olsun deyirəm. Aha. Yaz gəlir, bahar bayramıdır. Təşəkkür bildirirəm dəvətinizə görə. Əziz dostlarımızla bərabər dəvət edəcəyə görə.
İki kat teşekkür ederim. Çok sağ olun, minnettarım. Bilirim ki bu yine götende çok güzel bir gün olacak. Çünkü İnşallah. Necə Roz hanım ilk defa da verilişimizde. Roz hanım, biz salamlayalım. Tamam, herkes salamlayıram. Bayramımız mübarek olsun. Biz de istedik ki bu saatimiz çok eğlenceli olsun. Çok bakımlı olsun ki sizin de evde hal hazırdığın süpürge arkasında oturmuşsunuz. Artık gün orta yemeğine yakınlaşırıq diye. Mənə elə gəlib bizə baxıb, aqibətiniz xoş, gününüz çok uğurlu olacak. Mən de salamlayıram bütün dostlarımızı, sizleri, siz, musiqiçi yoldaşları ve o çərşənbə günündə çok güzel hiss edirəm. Teşekkür ederim dəvətinizə görə. Və bugün bayram bayrama karşı, çünkü bizim, birazdan yəqin qeyd edirsiniz, bugün bizim Azərbaycanımızın magikanlarından biri, hörmətli bəstəkarımız Eldar Məllim Mansurov'un doğum günüdür. Aha, birazdan təbrik edəcəyim musiqilərlə. Yəni gözəl bir gündür, inşallah zövq alacaq. Eldar Mansurov'un əsərləri təbii ki tarix əsərlərdir. Elə bir bayatılar yetər ki, mən hər zaman verişimizə patlad olaraq demək olar ki bayatılardan istifadə edirəm. Etram yadında da bir ara veriş aparırdı, xüsusən də bayram günlərində. Bəlkə elə də yaxşı maraqlıydı ki. Yox, indi yadına çıxıta. Gönlisəyə qabaq. Yox, niçin nədir? Vaxt uçur düzdür, onu izləyirsən. Vaxt uçur. Təxminən 2007-ci ben. 6000 ona qabaqı azdır. Olar. Zaman değişir ama her ikiniz değişmemiştir maşallah. İtiram herkes bilir ki mənim əziz dostumdur ve böyle bayram günlerinde tabii ki böyle güzel qonaqlarla tamaşaçının karşısındayım ve söhbəti az yer ayırırıq. Rozhan, sizin fansla devam edeyim mi? Ne koyacaksınız bize? Mən Nazənin xanımın bir hediyesi vardı mənə. Bir neçə ay bundan önce etdilər. Yani böyle dostlar heç eski olmasın. Niye? Mahnı hazırlayırlar, aranjamanı etdirirlər, sözlerini göndərirlər ki sabahki stüdyoda oxu. Bir neçə dəfə efirde oxumuşam ama bundan sonraki mahnımız ekskluziv ilk dəfə televiziyada. Aha. Sən də bu indi olacaq? Yox, indi. Bundan sonraki mahnımız. Nazirə Səfərlidən gedir söhbə. Yox, yox. Nazirə Səfərlidən var. Nazirə məni öldürəcək. Bilirdi ki, o mahnısını düzəldib eləyə bilmirəm. Nazənin xanımın hədiyyəsidir mənə. Çox maraqlı bir mahnıdır. Ama irəliləyən dəqiqələrdə çox maraqlı söhbətlərim olacaq. Sizdən ki, tamaşaçılar bizdən ayrılmaz. Yaxşı, bitirəm ki. Sevgi bağına
çok sağ olun, güzel yapmaydı. Ben musiqiçiləri salamlayıram. İstərdim ki onları təqdim edim. Saz tarda canlı olacaq da bugün. Rəşad Şirinov. Rəşad, ud gətirməm sizə. Bayram gündə ehtiram ona. Udun yeri yox. Ehtiram o uduna nələr eləyərdi. Tar ifadə bilirsən. Yox. Ancaq uddu onki. Qarmon, Elçin Metiyevdir. Sintizatorda Seymur Nərmanoğludur. Sintizatorda Bəhruz Hüseynovdur, maşallah. Klarnetdə Ceyhun Həsənovdur. Ceyhun mənim, xoş gəldiniz. Arada Çingiz Ağayevdir. Və zərb alətində Ramil Əliyevdir. Və maestro Ceyhun da indi bu bayram günündə ürəyindən gələn o bayram nəğməsini ifa etməsi. Təşəkkür edirəm sizə, Nanə xanım. Neçə illərin şləgiri var Eldar müəllim repertuarında. Qayıdacağam bunu. Bir çox bizim böyük sənətkarlarımız oxu. Brilliant xanım ifa edir. Deyir, gözlə məni qayıdacağam. Kədərdən, qüssədən çatılan qaşlar. Bəli, bəli. Rəngiz xanım da oxuyub və biz skripkada da ona nəfəs vermişik. Buradan yenə də salamlayıram. Allah can sağlığı versin Eldar müəllimə və Azərbaycanın mədəniyyəti hər zaman möhkəm sütunlardadır. Və o mahnının başqa bir versiyasının Niyamətdin müəllimində bir mahnı var. Eyni sözləri və onu Zakir müəllim də oxuyub, Zakir Əliyev. Bəli, amma bu sırf instrumental versiyasıdır, çünki Bayat Şiraz versiyasıdır. İfa eləyəcəm dostlar üçün. Buyurun. Ceyhun, sən təbii ki, o ürəyindən gələn o xırdalıqlar falan hamısı sənin idi. O gözümüzdən də o leysan yağışlar ölüb sənin ifanından da gəldi də. Təşəkkür edirəm sizə. Bayram günü Allah da Allah yalnız sevinçdən gözümüz üstə olsun, sevinçdən göz yaşlar olsun. Amma da sevgiydi mövzu. Rozu xanım, təbii ki, bu gözəl bayramlarımızdan, ənənələrimizdən biridir. Mən bilmirəm, bu bayram xonçasını, bayram süfrəsini artıq neçənci həftədən başlamaq lazımdır. Çünki mən nədən indidən almıram, mən tamaşırsa, onu da deyim, bir şəkər buranın kalorisi, nə bilim, paxlavanın kalorisini hesablasaq. Amma dadlıdır və insan nədənsə Novruz gələndə istəyir olsun. Siz hazırlamışsınız mı bayram xonçasını hələ, yoxsa yox? Valla, bizdə elə bir aydır ki, mama gəlib bizdədilər, hazır, hazır. Onlar da gələnə 13 kilo kökəlmişəm. Yəni, sağ olsun, evdəkilər də salamlayıram ki, belə düşmək kimi dayanıblar mənim gəstimə. Yəni, o qədər dadlı tiyamlar eləyirlər ki, bir də ki, yeni il təzə qutardı. İndi Novruz bayramı gəlir. Novruz bayramı, yeni il ərəfəsi, o qədər gözəl yeməklər var ki, Azərbaycan... Onda bayram tanışıb gələmək çox səhvəsi. Hə, o qədər gözəl mətbəximiz var ki, valla olmasa olmur. Amma ki, yavaş-yavaş hazır, özüm də yaxşı pişir-şir eləyənəm. Yəni, dilimə görə bir şeyim var. Bir dənə bacarmadığım ilk dəfə deyirəm, badam buradır. Çəkər bura, qoğal falan. Hamısını bacarırım, bir dənə badam buradan, başqa da heç vaxt əlimi qatmamışam, bəlkə qatsa bacararım. Məncə şəkər bura bacarırsınız, o da olar, amma deyəsə o da qat-qatdır. Hə, heç vaxt eləməmişim də, yəni həmişə nəsə almışım. Bəli. Ümumiyyətlə, Azərbaycanın çox gözəl bayramı var və Türk dünyasında Novruz bayramı son dönəmdə Türkiyədə çox möhtəşəm hazırlaşır, düzdündür, pis olaylar oldu, bu da təbiətin bir faciəsidir. Amma çox böyük tədbirlər var idi. Novruz bayramını daha geniş onlar da keçirtmək istəyirlərdi. İnşallah ki, o zamanı kimi düzələr. Amma bu bayram elə bir bayramdır ki, küsülü insanlar barışar. Kiminsə, kiməsə qəlbində bir az qarası, qurası varsa da onu aff edər, keçər üzərindən. Və bir-birinə bu bayramda insanlar, uzaq qohumlar tez-tez gəlib dəyərlər bir-birinə. Yəni, bu bayram aya ərzində çoxdan da görmədiyin qohum əqrar, bir də görsən qapı döyüldü, gəldilər, çıxdılar. Çox gözəl bir bayramımız. Əslində, çox gözəl adətən ənələrdən danışdınız və zəlzələdən də qeyd elədiniz. Azərbaycanda da Bakıda bir dəfə zəlzələ olmuşdu. Bir-birinə danışma qonşular səhərə qədər o qədər mehriban olmuşlar ki, həyətdə. Demək ki, bir fəlakət mi olmalıdır? İnsanlar mehriban olsunlar, insanlar bir-birərinə sarılsınlar, insanlar bir-birərinə xoş sözlər söyləsinlər. Mən düşünürəm ki, yox. Hərdən insanlar yatır, birisi şəhərlər, ailəm. Həmən kəlmələr bal kimi süzüldü dilindən, doğrudan da həqiqətdir. Həyat çox qısadır, həyat çox amansızdır, sürətdən gedir. Efirin öncəsi ehtiramla nanə bir yadına salıq ki, bu yaxından efir apardıq bir yerdə, gəl bərabər edək, amma yadına düşəndə ki, bir neçə illər bundan öncə oldu. Görürsün, sürə necə gəlib tez keçir, həyat çox qısadır, çox amansızdır, çox mehriban olmaq lazımdır. Hər gün biz ölüb dirilirik, yəni yuxu bir ölüdür, ölümdür. Ölüb dirilirik, bilmirik, sabah gözümüzü açanda biz birbirimizi görəcəyimiz. Heyslənməyək deyə
bayramdır. Kişiler de barışsın, sevenler kavuşsun, uzakta olan qohum əqrəba gəlsin, çıxsın yurduna, yuvasına. Roza xanımın sözünə qüvvət hər şeydə danışıqdan, mütaliyədən, sözdən, münasibətdən yaranır da. Bəs Füzuli əbəs yerə deməyib ki, ver sözə ehya ki, tutdursa səni xabi əcəl. Roza xanımın dediyi o hər gün o qəflət yuxusunda insan yatırdır bu. Edə hər sayət səni ol uyqudan bidar söz. Hər şey sözdən başlayır. Söz o uşaqlıqda bizə dedilər ki, o drujbanda cinayətçi sulub ki. Yəni bu da sözdən başlayır. Allah Taala bayramı verir bizə. Bayramda hamı küçülürlər, mehribanlaşır, falan olur. İnsanlar dünyada bir də görürsünüz ki, tamah üstündə müəyyən problemlər yaşayırlar. Allah Taala cəzalandırır. İnsanlar. Görün bu yaxınlarda bir şəkil çıxdı qarşıma. Ümumiyyətlə tamaşaçılar, deməli zəlzələ zamanı kiminsə qızıllar tapılıb və çoxlu kəmər idi. Kəmər. Bu da onların adətən nənəsinə bilirsiniz də, ən çox da Urfalılarda bu qızıl kəmər bağlanılır. Nə qədər qızıl taxırlar onlar gəlinə. Bir zərgərin imiş. Mən bir iki dənə belə yazı oxudum altından. O hər şey bir yana qalmışdı da, yəni. Orada bir söhbətlər gedirdi. Ancaq dünya malından. Biri də çıxdı orada yazdı ki, yəni bu adam sağdır ümumiyyətlə. Bunun yiyəsi sağdır yoxsa yox. Bir ondan danışın. Siz bu qızıl haqqında danışırsınız. Amma indi biraz Roz xan bir şəkil göstərmək istəyirəm. Etiramın yerlisidir Laçınlı. Məşhurdur. Bilirsən necə məşhurdur və Türkiyə prezidenti. Bilirsiniz deyən ana xan, çünki o səmimi ürəkdən. Bəli. Allah görür almadan. Belə deyək də, bəzi insanlar var ki, bir su qoyur bir yerə, telefonu əlində çəkib, suyu mən verdim, Nana xanımı ay zamanı görür. Ancaq o təbii olur, işdən gəlir, səmimi olur, ona görə də Allah Taala ona elə, belə deyək, o ürəyinə görə verdi və o boyu Türkiyə Cümhuriyyətinin prezidenti ilə görüşdü. Birazdan şəkil göstərəcəm, Türkiyənin prezidenti ilə bərabər rəsmi var. Türk dünyası tanıdı. Bəli, bəli, tanıdı, məşhurdur. Təbii ki, birincisi Azərbaycanlı olduğuna görə hamımız fəxr edirik. Sonra da mənim yerim olduğuna görə daha çox fəxr edirik, əmi oldu. Laçınlıdır. Bilirəm Laçınlıdır, amma qohum olduğunuzu bilmirdim. Yox, qohum dəndə ki, eşərcək qohum olar. Biz ümumiyyətlə aşağı Qarabağ cəmatı, Qarabağ cəmatı. Zəngəzur əhli. Məsələn, mən Qubatlıdanam, ehtiram Laçınlandı, Elçin Haşimov tarzənimiz gözəl, Füzulidəndi, Elnur Kəmançı, Zəngilan. Biz əmi oğlu deyirik bir-birimizə. Yəni, ən doğma, yəni ata qanından. Ən doğma insanlar da belə müraciət edir. Dədə yurdunun qardaşları. Aydındır. Roza xanım yaxşı bilir o temaları. Bunu danışacağıq. Verməyə tamaşaçılar, bir maraqlı sujetimiz də var. Roza xanım ilk dəfədir qonağımızdır. Mütləq sujet olacaq. Çünki gələn qonaqlarımıza aid. 2 ildir profesional artist. Sən nə dəsən, belə aparıcı qismindir. 2 ildir. Mən 18 ildir. 24 ildir mənim ilk dəfə qovuşdum. Mən bir şey söyləyeyim. Əslində, elə insanlar var ki, onlar həyatda heç vaxt görməmişim. Onlar çox məşhurdurlar. Bu yaxınlarda, məsəl üçün, belə bir çox məşhur aparıcımız var, çox məşhurdur. Sadəcə olaraq, başqa kanalda əvvəl çalışıb, üz-üzə gəlməmişik. Təbii ki, birimizə olan hörmətimiz falan var, amma Allah da Allah qarşılaşdırmıyor. Belə insanlar var. Təbii ki, dəfələrlə də Əkbərlə bərabər sizi verilişə dəvət oldu, amma alınmadı. Gəl mən səfərdə, gəl o təkdə. Ya sizi alınmadı, ya onda alınmadı. Amma bugün nəhayət ki, bayram günündə dedim ki, yaxşı fürsətdir. Yox, Roza xanım bilir ki, mən gəlmişəm, ona görə gəlmişəm. Hə, əslən tələbə yoldaşım olduq üçün mən buna sevinə-sevinə. Kim tələbə yoldaşı? Magistratura eyni ərəfədə. Bu haqda danışaq. Danışaq mı? Onun çox yaxşı tələbəli illəri olub. Keçədə biri səsini danışdı, davamını siz danışarsınız. Hörmət tamaşaçılar, davam edirik. Qısa fasilə bağlanın. Roza Zərgərli müğənniliyi başqa fəaliyyətlə əvəz etməyə mi hazırlaşır? Yavaş-yavaş verilişlərdə daha az görünən sənətçinin fikri nədir? Səhnə yoxsa kabinet? Birazdan. Hörmət tamaşaçılar, bugün Ot Çərşənbəsidir və biz Ot Çərşənbəsinə aid bir maraqlı sujet hazırlamışıq. Gəlin, baxaq, izləyirik. Bozayda qeyd etdiyimiz ikinci çərşənbə Ot Çərşənbəsidir. Xalq arasında xəbərçi çərşənbə, üsküç çərşənbə, adlı çərşənbə kimi tanınır o. Ot çərşənbəsində od rəmzi istilah daşıyır.
yandırıb yaxan, istilik verən məfhum kimi yox, müqəddəs, sayalı, arındırıcı varlıq kimi təsvir edilir. Türk etnosu odu zərdüşlükdən də, ateşpərəslikdən də əvvəl müqəddəs sanıb və ona təmizləyici güc kimi baxıb. Çərşənbəsində bayram tonqalını həyət darvazasının ağzında qalıyarlar ki, həyətə keçən özü ilə bərabər ağırlıq pis niyyət gətirməsin. Özümüzü ildə bir dəfə ağırlıqdan təmizləyək, canımızı oddan keçirək, tonqal üstündən atlayaq. Od çərşənbəmiz mübarək. Yaz gəlib, bülbülə avaz gəlib, Novruz gəlib, yaz gəlib. Bayram günü de tabii ki burada canlı ifa olmalıdır. Ehtiramın ifası dinleyirik. Meysiz mezesiz can ile canan olabilmez. Ay aman ey, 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 ey. Meysiz mezesiz can ile canan olabilmez. Sevda sen meydan olabilmez. Kalbin ürəyin ateşlə yanmasa bir söz, dillərdə ağızlarda o dastan olabilmez. Hoşbəxt elimin yurdu bu nəzurunu yanmaz. Hoşbəxt elimin yurdu bu nəzurunu yanmaz. Bundan da gözəl bir daha devran ola bilməz aman can. Bahçamıza geldi bahar, yaşıl kari serdi bahar. Gel dedim gelmedi ya, gelmedi. Bahçamıza geldi bahar, yaşıl kari serdi bahar. Gel dedim gelmedi ya, gelmedi. Beni ya da salsana yar, yüreğimi alsana yar. Beni ya da salsana yar, yüreğimi alsana.
yoxsa yox? Məni maraqlıdır. Çox sağ olun, ekspromt. Təşəkkür edirik, getirəm. İlk dəfə idi ya. Baba, bu da ilk duet idi sənin duetlərin içərisində. Mən birinci dəfə eşidirdim. İfa eləmişsiniz? Yox, heç yox. İlk dəfə görsən. İstədim, istəmədim olur. Əvvəl ki, eləyə bir dənə duet edirsən. Abu havasından da. Abu havasından. Bura gələndə istəyirsən. Bir dənə ehtiramla duet edirik. Eləyin, tamam. Hətta ilk dəfə hər halda ki, ehtiramın pedagoji fəaliyyətinin suyu istifadə edib muğam parçası da oxudum. Heç vaxt oxumamışam. Bir dənə bacarmadığım iş var, o da muğam oxumaq. Onu da ehtiramla... Yox, bacarız, inşallah gələrsiniz. Kulis arxasına danışdım, müəllimim, təzi müəllimim ehtiram. Gedəcəksiniz dərslərə? Əvvələ gedəcəm. Yaxşı tələbələri var. Məllim, gələrəm. Neçə aya, məsələ, belə deyək də, istədiyimiz məqama gəlib çatar? Əsas səsli şüksəsi də var da. Ondan qalanı bir az əziyyət vaxt tələb edir. Əsas o var. Tələbəliyə. Tələbəliyə əslində biz magistraturiya eyni ərəfədə girmişik. Mən İncisənət Universitetinə, bu üçün Milli Konservatoriya. Yəni imtihanda, ikimiz də eyni dövlət komissiyasının imtihanda oturub cavablar yazırdı. Eyni ildə qəbul oldu, düzdə ehtiram artıq bitirib təhsilini, mən davam edirəm, doktorantura pilləsindəyəm. Amma kimizdə pedagogda pedagoji fəaliyyətimiz var. Ehtiram Milli Konservatoriyyədir, mən isə Xoreografiya Akademiyasında. Siz dərs edirsiniz indi? Mümkün deyil. Nədən? Əslində, mən sənətşünas fakültəsində hal-hazırda deyirəm, amma peşəm rejissordur, kütləvi tədbirlər işlərimi bitirmişəm və sənətşünaslıqdan tələbələr də salamlayıram, sabah dərsimizi səhər 10-20-də. Hər gün işə gedirsiniz siz onda dərsinə? Demək olar ki, hər gün bəli. Əməli başdım. Bunu ilk dəfə dedim, bunu bilən yox idi. Mən bilmirdim. Heç kim də bilmirdi, biləsə. Bildiyim suala ikinci dəfə heç vaxt bir müğənniyə verilməmişəm. Bunu mənim tanıyanlar bilirlər. Eyni sözü nə qədər aşağılır. Mən sənəcə ağ varaqlı kitabam. Yox, doğrudan da birinci dəfə xoreografiya deyəndə mən nə bilim, bilməm nədən rəqs müəllimlərim gəlir. Mənim balet deyil, mənim balet deyil. Xanəndəlik də var, milli musiqi də var, rəqs də var, teatr şünaslıq da var, rəhbərliyimizi salam edən Nailə xanımı və sənə müəllim, orada ekibimiz böyüdü. Tamam, ümumiyyətlə, çox fərqli amplualarda fəaliyyət göstərim. Yəni, show biznes, televiziya sektoru, rəhbər işçi, sonra canlı... Amma müəllim kimi, mənə gəlir ki, uşaqları sizin ünsiyyətə girmək çox rahat olar. Çox. Və məndə o tələbə yoxdur ki... Daxil olduğu anda, məsəl üçün, orta oxuyan tələbə ilin sonunda əyalat kimi deyil. Maraq var axı. Bizim bir informatika müəlliməmiz vardı. Adı yadımda qalmaz birdən TİB Universitetində. Həm xarici görünüşdən çox yaraşıqlı bir xanım idi. Hamı həvəsli idi. Hamı istəyər ki, Roz onun müəlliməsi olsun da, əlbəttə ki. Yox, inanın ki. Görürsən, mən ehtiramı istəyirsən də gəl bizim dərslərimizə. Əgər siz 45-dən sonra qəbul edirsinizsə, böyük məmuniyyətlə gəl. Gələk sizə fərdi dərs keçəm, Ceyhun bəy. Fərdi. Ceyhun özü də dərs keçərdi, Ceyhun özü... Yox, bizim hələ öyrənən vaxtımızdır. Hətta. Bəli, bəli. Yox, amma... Elə alim müəllimi salamıyam, Nani, zaten sən də verişinə testiz olun, məndə də Bakı vaxtı ilə də ATV-nin də veriş apardığım dövrü, məndə də testiz olurdu. Çox gözəl bir söz var Aqsaqqalımızın, hər yaşda örgənmə, hələ də gecdir, biz örgənə gedirik. Əlbəttə. Vallahi. Ceyhun, elanımı gördüm, Amerikaya gedirsən, hə, Noruz bayramında? İnşallah bu artıq adətə çevrilib, keçən il may ayından, yeni ildə də getmişdim mən, Kanada'da və Amerikada konsertlərim var idi. İnşallah mart ayının 17-si Kanada'da, Toronto şəhərində, Novruz şənliyindəyəm, sağlıq olsun. Və bir gün sonra 18-i də New York'da Azərbaycanlı dostlarımız və bizi istəyən, bizim musiqilərimizi sevən bütün orada əziz dostlarımız, hamısı artıq anonslar gedir. 18-i də inşallah New York'da konsertdəyəm, sağlıq olsun. Yəni, artıq adət halına alıb getirəm. Dəfələrlə dəvət alsam da vaxt olmuyor zaman baxımından. Həm də ola bilər ki, içimdə böyük bir həvəs olmayıb getməyə. Çünki həvəsim hansı ölkə olubsa gedib görmüşəm o ölkəni. Amma istərəm, yəni bir dəfə Amerikaya. Bizim Nanəli ilə bərabər də dəfələrlə dəvət elədilər ora. Sonra pandemiya düşdü, gedə bilmədi. Təxminə mənə maraqlıdır. Gedirlər belə ölkə xaricində konsertə. Nə qədər adam yığılır? Şadlıq sarayım olur, nə olur? Gəl belə eləyək. İndi bu konsertdə sən çatdıranmazsan fiziksal olaraq. Amma mayın 28-ci bizim konsertimiz var. Sən ora dəvət eləyək. Harada? Miami, Los Angeles, New York. Kim? Mənim və tərəf müqavilə hələm oğlan seçməmişəm. Deyərsən, öz-özünə seçildi oğlan. Mən seçilmişəm. Çünki vizamda var. Bilirsən, xasını ben muğamda oxumağa getdim. Aparıcıdan ana xanım. Başaçdın. Tərəf müqaviləyi seçdim. Aparıcını da burada seçirəm. Biz hazırıq. Gözlüyün bizi. Çünki dəfələrlə, bu yaxınlarda bir məktub aldım, Özxan. Adam pilotdur. Cənubi Azərbaycanlılarımızdandılar. Bilirsiniz də bizim əziz doğma qardaşlarımız. O taylı Azərbaycanlılarımız. Bəli.
Və həyat yoldaşı ilə ingiliscə yazıb bütün məktubu, böyük bir məktub göndərib. Həyat yoldaşımla dedi ki, sizi izləyirik, uzun illərdir və verilişlərinizin fərəsişkarıyıq. Görün, nə qədər bu televiziya bizə belə bir imkanlar yaradır ki, uzaqda, laf uzaqda bizi illərlə izləyən insanlar var. Və dedi, ailəmlə bərabər sizi dəvət edirəm. Gəlin, mən sizi gəzdirəcəm, filan, filan, filan. İndi hamı elə bilir ki, bizim boş vaxtlarımız çox olur. Təbii gündəlik efir, sonra digər işlər çatdırmaq mümkün deyil. İnşallah yay üçün, özə may ayı... Bizim konsertimiz Respublika gününə təsadüf edir ki, inşallah çox gözəl bir dövlət çox səviyyəsində. Və təsəvvür edirəm ki, necə böyük təntənə ilə keçəcək. Çox böyük təntənə ilə keçilir və artıq 6 ay bundan öncədən hər şey həll olunur. Və nə demək istəyirəm, qələbədən sonra belə bayramlar izdihamla keçir, insanlar hamı. Bəli, tamam, yəni Zamiq burdan eşidir, məni o həll eləyir. Amma ki, bu il ümumiyyətlə mənim üçün qastrol ilə oldu. Yəni, indi sabah yox, ayın ikisi Qazaxıstana gedirik. Qaraqanında da konsertimiz var, Hüseyin Qarabaçqasıyınovın yübileyidir, sonra Aslananda konsertimiz var. Geri dönüş edirik. Türkiyədə hələm sual altında da, amma deyəsən olacaqdır. Ondan sonra Özbəkistan var, Tacikistan var, sonra İzrail var, Amerikada konsertlərimiz var və yay ərəfəsində bir 7 konsert planlaşdım. Zatən bu qədər konsertin olacağını düşünmürdüm. Amma nə yaxşı ki, pandemiya yadımıza düşdük ki, deyirəm, konsert çox olsa. Hələ azdır. Zamiq, nə gəlirsə xarici dövlətlərə götürür, çünki o 2 ili biz baya əziyyət çəkdik deyə, indi açıq o səhətlərə. Söz verdim, tamaşaçılar da gördük. Canlı yayımda. Yəni, bax, amma bilirəm onu. Kəsəcəm onu, 1-2 milyonun içində paylaşacağım ki, nana dedi, eləmədi. Bax, bax, mən bərbat. Özxan, mən bir şey söyləyim. Mən həmişə, o xarici pasport üstümdə olur. Dinlə, bunu niyə gəzdirsən? Dinlə, mən həmişə bilmək olmaz. Bir də gördüm ki, ona görə mən belə işlərdə hər zaman... Çox maraqlı olar. Bəli, aktivam. Amma Amerikadan bütün hamısını salamlayırıq. Bəli, buradan düzü yatıblar. Və dünya şöhrətli ustad sənətkar Alim Qasımov orada konsertdə idi. Deyəsən, pandemiyadan o ərəfələr idi də öncə. İndi bu yaxından da oradadılar inşallah. Alim müəllim ki, inşallah Martda orada konsert, Houstonda konsert. Çünki tez-tez gedir və Respublika əməkdar Arası Fərqayın xanım da, Mirəlləm də, Kamil bir də gördüm, məni yığdılar. Alim müəllim mənə deyir, ay baba, neynəmsən sən? Nə qədər baxılır nanəli verilişi burada? Təbii ki, mənim üçün çox böyük fəxr idi. Orada götürdülər telefonu, mənimlə danışdılar. Biz bu verilişləri nə üçün edirik? Sizin kimi zövqli tamaşaçılar bəyənsin, sevsin. Çox böyük əziyyət nəticəsində hər şey zəhmətimizlə gəlir ərsəyə. Amma bunu göstərməyə çalışırıq, göstərməməyə çalışırıq. Dəyər, buna dəyər, bu boyda sevgiyə görə hər şey dəyər. Və biz devam edirik Rus xanımın ifası ilə. Aha. İfamı gəlsin birinci, yoxsa bir sürprizmi təqdim edeyim sana. Çiçəkləyə gətirmişəm sənə. Bilirsən də. Nəyəcə çəkmişsiniz? Mən deyək, diqqətdə sanan fikir verirəm. Gözəl xanıma gözəl güllər. Amma ki, ondan önəmlisi. Deməli, girmişim mağazaya, dedim, bir ürək səmənlisi. Sonra Zamiqə deyirəm ki, Zamiq, bu səməni bayramdan sonra solub gedəcək. Ad qoyma mərasimində, Allah rəhmət eləsin, İrhamə xanımdan sonra mən baxdığım üçün səni Bahar xanımı elan edirəm. Çox sağ olun, təşəkkür edirəm. Mənə yəyə gəlir, bu ildə qalacaq, gələn ildə qalacaq. Qəşəng qalır, özü tağlı qoyarsan. Düşünürəm, Rəhəngiz xanım yadıma çıxdı, onda belə əl işləri olur elə mağazada. Bugün nə sən oldun bu bayramda Bahar xanımı. Amma nə gözəldi, çox gözəldi. Çox təşəkkür edirəm, var olasınız. İndi bu mağınımızda Muhtar Hüseynovdandır. İlk dəfə də televiziya məkanında səslənir. YouTube-da və klipi çəkilib də artıq təqdim edəcəm, amma televiziyada ilk dəfədir. Uğurlu olsun. Tək həqiqət. Uğurlu olsun. Thank you.
olsun. Teşekkürler. Yaraşıb sizə. Sen de seslendi. Bence geri görüntüyle olmamıştı. Şimdi klip çıkacak düzdü ama ilk defa teri mekanda sen. Aa, çekmişsiniz klipini? He, bir haftaya çıkacağım inşallah. Uğurlu olsun. İnşallah göstereyim buradan. İnşallah. Evet tamaşaçılar, kısa fasulye bağlanırıq. Fasulyeden sonra ise devam edecek. Evet tamaşaçılar, sponsorumuz hakkında danışmak istedim. Reproduktiv Sağlamlık Merkezi bu uzman doktor Önder Tulumbacı. Sonsuzluğundan eziyet çeken uzun eller evlat sahibi olmak istedim. Önder Tulumbacı müraciət eləsinler. Sən ana olacaqsan, Reproduktiv Sağlamlık Merkezinin şuarıdır. Ve mən deyirdim ki, Önder Bey dünyaca məşhur həkimlər siyasındadır. Ölkə xaricinde məsəl Önder Bey'in qəbuluna düşmək için gelirler. Mən qarış-qarış ölkə xaricinde demək olar ki, qızılarını satıb, evini satıb, müalicə alıb faydasını görməyənləri çox görmüşəm. Ona görə də tövsiyem gözəl həkimə müraciət edin. Səhv yanlış müalicənin yanlış fəsadları ve çok ağır fəsadları olur. Sonra yaxşı həkimdə rast gəldikdə onlardan qaldırmaq mümkün deyil. Xüsusən də sonsuzluqla bağlı 051 970 4050 nömrəsi isə əlaqə nömrəsidir. Müraciət edin. Geyimə görə isə Mary Fashion'a teşekkür edirəm. Çox sağ olun. Yeni kolleksiyayla əziz xanımlar, Novruz bayramı ərəfəsində gözəl libas qarderobunuzu dəyişmək istəyirsinizsə müraciət edin Mary Fashion'a. Biz davam edirik və bu gün süjetlərimizə çoxdur. John, sizin ifanızı eşidək, sonra süjet izləyək belə. Zamanımız çatsın. Böyle. Ay güzel haramsan yar haramsan. Dağların maramsan yar haramsan.
sağ olun. Cevan, siz indi yatmadı. Şu şəkildə Elariz'i də gördüm mən elanda. Elariz də olacaq o konsertdə? Bəli, biz keçən dəfə... Salamlıyorum buradan Elariz'i. Yeni ildə... Bəlkə, nə bilim, neçə ildə görmürəm. Yeni ildə mən ora gedəndə Elariz sağ olsun. Orada konsert təşkilatçılığında böyük kömək eləmişdi mənə. Öz işlədikləri restoranda. Və mənim həm də dostumdur Bakıdan, həm qonşumdur. Elariz. Elariz mənim həm qonşumdur. Ümumiyyətlə, gördüm, çox sevindim onu. Bəli. Bilirsiniz, burada toyların da vaxtında kralı olan, özünə görə bir müğənni, dostumuz, bir oğlan olan. İndi sırf orada başqa bir Elarizdir. İngiliscə danışır. Baxırsan ki, deyir, bilirsən də siqareti yedirəm, bilirəm, yaratmaq. O qayda qanun, o avı-hava. Burada da olmaz da siqareti yaratmaq. Yox, burada da olmaz, aydındır. Amma indi o... Əvvəlki vaxtların melanxoliyaları var idi da, yadınızdadır da, parkda gəzəndə atırdıq. Siz də deyirsiniz, Amerika'da, sadəcə Amerika'da qorulub sigaret atmaq. Amerika sayaq olub. Həm də Novruzda inşallah biz, onun da bir-iki konsertləri var bu bölgələrdə, ştatlarında. Həmşə də ürəyi burayla döyünür, həmşə də hamıya salam deyir. Biz onu tez-tez verilişlərdə canlıya qoşuruq da, bilməm, sizin verilişdə olub. Bir çox verilişlərdə demişəm ki, bax sən Allah, sizdə axşama olacaq yatma, bəs qoşulacaq da, böyük məmuniyyətlə deyir. İnşallah 18-i mənimlə bərabər konsertdəyik biz. Agni Baku, özdə ki, siz deyirsiniz, konsertlər harada olur? Konsertlər orada bəzən böyük plaşatqalarda olur, meydançalarda, bəzən bizim həm yerlərimizin restoranlarında olur konsertlər. Bəzən də bir də görürsünüz ki, hansısa bir şadlıq sarayında konsertə uyğun bəziyirlər, oradakı təşkilatçılar. İndi düşünürəm ki, Novruz bayramının öz atributlarına uyğun konsert olacaq, sağlıq olsun. Mən bir dənə sual verim, amma belə qısa lokanik. Bu, təbii ki, ayın 28-i Orası Hamın ifa elədi konsert, müəyyən qanarar olur, bu dövlət tədbiri kimidir də, yəni bu dövlət günüdür. Amma, məsələn, sizin getdiyiniz bir çox, mən hər dəfə görürüm, siz oradasınız, maşallah. Bir zəmbir olmasa, zəmbirin heç olmasa maraq olmalıdır da, mütləq maddi maraq olmalıdır da. Cevan elə belə sənətkardır ki, elə arasa buradan o boyda yolu geçsin. Əslində, mən sizə bir şey deyim, Kanadada, Torontoda dostlarımız var, Baku Life restoran şəbəkəsidir. Yəni, mən orada da xaiş edirəm ki, təşkilatçılara ki, siz burada konsertə ən çox bizim azərbaycanlılarımız gəlir, Azərbaycan əsilli yahudili qardaşlarımız gəlir, türk dostlarımız, cənub azərbaycanlılarımız. Bəzə görsən ki, digər millətlərin də nümayəndələ olur, orada Pakistanlı dostlarım var, mənim gəlirlər. Xaiş edirəm ki, çox qiyməti qaldırmayın konsert üçün. Yəni, yeməkli konsert olur, oranın həyat tərzinə uyğun minimal bir qiymət qoyun ki. Təxminən nə olurdu? Məsələn, mənə çox maraqlıdır. Konsert biletinin qiyməti. Məsələn, biletin qiyməti olur 150 dollar, 130 dollar. Amerikada 125 dollar. Bunun müəyyən hissəsi menüyə gedir. Müəyyən hissəsi də yığılır artistin qanararı üçün də. Çünki burada yol xərci var, burada otel xərci var. Orada musiqi səs sistemi və sintezator işlərini Elariz kömək edir orada mənə, amma bunlar hamısı puldur. Hamısı puldur. Təxmin olaraq mənə maraqlıydı bu qanarar nə qədərdir? Yox, qanarar yəni görür necə siyasi çıxdınız qanararını demədi. Qanarar bəlli bir qanarar olmur orada. Çünki mən Türkiyədən gələn qonaqların qanararını eşidəndə mən fikirləşirəm. Onların aynı qanararı bizimkindən çoxdur. Yəni, bura gələndə siz bilirsiniz hansı qiyməti gəlir? Bilirəm, bilirəm. Çoxsun da özüm də təşkilatçılıq bilirəm. Bura gələnlərin daha, biz daha var. Burada sadəcə olaraq belə olur. Bilirsiniz, Oğuz xanım, o qanararı çıxartmaq var. Yəni, görün, gedən bir nəfər, mənə yayda deyirdilər, kosmik rəqəmlərdən gedir orada söhbət. Demək ki, onun... Normal büdcəsi olan insan o konsertə gedə bilməz, ya da gedib çox-çox arxada. Yəni, ailəsi ilə bir nəfər gedən deyir ki, ancaq bir masanı bağlatdırmalısan, belə bir şərtləri vardır. Təbii ki, o pulun qarşılığını ödəmək var axı. Bizim məsəl üçün... Amma aşılaq olur. Bizim məsəl üçün elədiyimiz xaricdə olan, yaxın xaricdə olan konsertlərimizə zaten bizim azərbaycanlılar gəlir. Ona görə Ceyhun deyir ki, qiyməti qaldırmayın. Çünki millət, baxma, qərib ölkədədirlər, öz doğmalarını görmək istəyirlər, Azərbaycan gecəsi yaşamaq istəyirlər. O yüzden, amma əslində... Məsələn, ekipdən gedəndə, bir 8 nəfər ansambldən gedəndə, sən bunların yol pulusu var, uşaqların qalmağı var, yeməyi var. Yəni, bunu gəlib vuranda, yenə də bizim o Türkiyədən gələn dostlarımızın qanararını yarısı eləmir. Yəni, yalan nə danışaq, hamı həqiqəti danışmalıdır. Sadəcə olaraq, orada nə kömək olur? Məsələn, gedirsən Azərbaycan
Novruz bayramında iştirak edirsən. Biliyorsan sabahsı gün sen mesela orada Cənub dostlarımız, kardeşlerimiz xahiş edir ki, bizim de bir məclisimizə gələsin. Pakistanlı komünist dostlarımız deyir ki, bəs gəlin bizim tədbirimizdə iştirak edin. Belə Yahudi kardeşlerimiz deyir ki, bizim bir ad günümüz var. Artık sen oradasan da. Sen Yahudi'ca mahnı da yazıram. Yahudi, dağ Yahudilerimizin dilinde mahnılar da yazıram, oxuyuram da. Onu bilirəm, ona görə dedim. O gün dünən xəyam da sən gələmişdin dostumuz. Deyir ki, buradan xəyama. Hə, sağ olsun, deyir ki, sən maşallah öyrənirsən. Yəni musiqi dilə baxmır da, yəni musiqinin dili yoxdur. Xəyamla neçə il çalışırsınız? Biz xəyamdan bir 7 il işlədik bir yerdə, amma bir 35-36 il dostluq da, yəni davam edir. Orkestr insan. Maşallah. Ceyhun maestro. Orkestr insan. Orkestr, həqiqətən. Və yaxud ifa eləyəndə mən fikirləşdim ki, skripkada bu qədər gözəl Azərbaycan belə rəqslərini adam belə də alma gəlməzdi skripkada bu səs çıxa bilər. İndi mən bilməm, yəqin ki, sən skripkanın mahnı yoxun tənzimləmişsin. İndi o sənin sirlərindir. İndi nə bilim orada hansı, nə eləmişsən, onu bilmirəm. İndi sujetimizi izləyək, sizlə davam edəcək. Roz xanım aid sujetimiz var, baxaq. Mükafatlarını, diplomlarını, təltiflərini bir araya yığsaq, muzey aça bilərik. Fəaliyyəti o qədər çox şaxəlidir ki, danışdıqca bitməz. Aktrisa, prodüser, rejissor, avtobiografik romanlar müəllifi, ictimai fəal, müğənni və nəhayət yaraşıqlı, qamətli, təbii gözəl xanım. Dinamik həyat tərzi, bəzən yorğunluq belə onun yaraşığından heç nə ala bilmir. Səhnəmizin nadir gözəllərindən biri Roza Zərgərli ilk dəfədir ki, günün sədasının qonağıdır. Xoş gəlib. Qələmi ilə qadın ancaq bu qədər gözəl vəsf oluna bilərdi. Kiram müəllim. Çox sağ olun. Görürsünüz o qələmi orada salınırdı. Kiram müəllimin əməyidir. Sizə təşəkkür edirəm. Canım. Siz sağ olun. Təşəkkür edirəm. İkram Əliyev yeri gəlmişkən, ilk mənim solo kariyeramda ilk şeirim olub mənim Vahid Əzizdən, mənəvi atamdır. Salamlayır buradan Vahid. Mənəvi qardaşım da İkram Əliyevdir. Çünki İkramın harcısı bir 5-6 sözünü oxumuşam və əslində ilk sözlər İkramdan gəlib. Bu sevdə adında bir mahnım var idi, talələr var idi. O vaxtı o kəllik məsələsi var idi. İkramın yazdığı mahnının sözlərinə yəni eləmişdim. O dəlilikləri. Ona görə çox dəyərli bir insan da təşəkkür edirəm. Məni yaxşı tanıdığın üçün xırda-xırda vəfd eləmişsən. Bir də bir məsələ var. İkram əlmi yazdığı sözlər, o bilir də hit olur. Qəribə bir söz birləşməsindən istifadə edir. Sizin işbirliyiniz olub da? Bizim işbirliyimiz olub və bizim yoldaşlığımız var İkram əlmi. Bəs mən bilirəm axı onu, ona görə soruşuram. Çünki radioda vaxtı mənim yazıma gəlir. Ədalət Şükürova bir iki mahnılar yazanda, o vaxt biz aranjman işlərində, biz mahnı işlərində bərabər çalışmışıq və bayaq verilişdən öncə dostum, neçə illik dostum Roza xanımla da biz çoxdan dostum. Bax, elbiş görmüşüm, bacı bura gələndən, duyet, həmin Amerika səfərim, aparıcı, mahnı yazırlar mənə. Roza xanım orada söhbət elədi, elə İkram müəllimlə deyilmişdik, dedi, gözəl bir söz dedi, qafiyə dedi, nəsə arada qalsın. Mən də dedim ki, musiqisi də belə olar, belə olar. İndi nəsə ideya yaranıb da, verilişimizdən əvvəl. İndi yəqin ki, gələn... Siz gələn, biz bizimini bura gətirəcək. Eksklüzivi gətirərik bura inşallah.
Belə. Çünki bilirsiniz ki, nə qədər radioda çalışdığım dövrlərdə yeni gəlmişdim, o yeni, o bildizi 2005. Əlimə keçirdim Ceyhanın diski, oradan qulaq asıb, hamısını bir-bir qulaq asıb. Lanə xanım, ümumiyyətlə, onu da deyim ki, çox duyğusal insandır. Onun sevdiyi mahnıları mən məxsusi studiyadan sonra sizə telegram, özə telegramla göndərim ki, təmiz zabit, o cənnət axırıncı kompozisiya bugün ifada olacaq. O ki, qaldı Roza xanıma, Roza xanımla da biz yaxlaşıq bir 35 ilə yaxındır o qədər danışıq. Hə, neçə illərlə. Mən yəni işgüzar insanları, işgüzar xanımları, işgüzar yəni deyir səhər tezdən dururam, onda dərsə gedirəm ora-bura. Yəni Allah Taala yəni bilib seçib öz bəndəsini ki buna bu enerjini verib bəd nəzərdən hifz eləsin. Bəli. Yəni qalan da ki əsasən balalar, nəvələr inşallah gələcəyiniz. Maşallah. Allah saxlasın. Allah qorusun. Necə gözəl bir qızdır. Təşəkkür edirəm. Allah bəxtini gözəl eləsin. İnşallah bütün qızlarımızın inşallah. Yəni mən tanıyanlar bilir, fərqi yoxdur kişi və yaxud da ki xanım gözəl oldusa bunu mütləq olaraq vurğulayıram. Çünki biz özümüz gözəllik təqdim etmək istəyirik həmişə tamaşaçılara. Əslində gözəlliyi aşiq edir. Əslində güclü insanlar, xanım gözəlliyini vəsf edən qadınlar varsa da, onlar güclü qadınlardır və gözəlliyi doğrudan da içdən gözlə sevirlər. Təşəkkür edirəm. Amma Allah bütün qızları saxlasın, oğlanları saxlasın. Bilirsiniz necə, o qədər gözəl belə siması var, işıqlı üzü var, çox işıqlıdır. Və o bir yeni yetmə çağının o gözəlliyi də olur axı insan üzündə. Çox maşallah. Kaş ki filmlərə çəkilə. Çəkilib, çox çəkilib. Yox, Türkiyədə istəyərəm başı oldu. Çünki bilirsiniz niyə? İndi Azərbaycanla bağlı bilirsiniz ki, nə qədər bizim həm işgüzar münasibətlər, həm filmlərdə artıq Azərbaycan dilində istifadə olunan sözlər var və hazır artıq... Əslində, deməli, bir neçə il bundan öncə... Nadir Maçanov'dan bir film olmuştu. Türklerden Azerbaycanların bir gestiye salatı. Pandemiye geri dayandı. Yakınlarda inşallah kino tiyatrolarda olacak. Onda ben inşallah 16 yaş vardı. Aha. İndi bir başka teklif alıp sonra... Türkiye'de? Efir sonra sen diyarım vardı. İnşallah ekskluzivini verelim burada. Çünkü neye göre? Türkler çok sevir ile simaları. Hem de ben inşallah bakal ifaçısıdır diye. Opera ifaçısıdır diye. Ve Azerbaycan klasik musikisini yaxşı bilir diye. Hem filmde soundtrackleri ifa eləyəcək. Artık bir filme... Əslində belə oldu. Bir filmə soundtrack-ı ifa etdi, sonra dedilər, bu xanımın üzünü də görmək istəyirik. Üzünü görəndən sonra dedilər, növbəti filmdə həm soundtrack-lər, həm baş qəhrəman sizsiz. Bəli. Təsadüfən. Yəni orada Roza Zərgəli adı yox idi. Bu çox yaxşıdır. Bənə şirbürücüdür, pələngil idi. Biraz egol uşaqdır, nə barədə? Deyir, mən sən adının altında önə getmək istəyirəm. Necə ki, sən özün sıfırdan eləmirsən. Mən də istəyirəm sıfırdan özümə görə. Amma indi elə yaxşı yaşındadır ki, başlasa orada çox gözəl hər şey alınma bilər onun üçün. Həm də magistratura oxuyur, yəni boşuna Türkiyədə deyil. Nəyə görə? Hər şey zamanında da başlamaq lazımdır da. Və simasında, yenə deyəcəm, hər yaşın bir gözəlliyi var. Heç bir estetik müdaxilə yoxdur, heç nə yoxdur, botkusu yoxdur. Onlar çox sevirlər belə təbii simaları. Və son dövrdə Türk filmlərində alınan filmlər hansılardır? Çox-çox istifadə olunmayan simalar. Bəli, bir də ki, təbii olan simalarda hacıq üstünlük verilər. Biz davam edirik, ümumiyyət tamaşaçılar, etiram. Danışırıq, musikçilər burada, bir oxu. Nə oxuyacaqsan? Ürən nə istəyir? Canlı oxumuyorsa. Ürən necə istəyir? Sənə rahat olsun. Hə. Aha. Yeri dam üstə, yeri balam, ay qızıl cam üstə yeri Ayaqlarım isə balam, gəl çıx sinəm üstə yeri Yetdim gördüm yar otaqda Sevrem ya
perişan olmuş. Bil ki sermezli o zülfü perişan olmuş. Dolacır hiç yazılmazsa ferman olmuş. Bağı bağını çemeni dehre hayali deheni. Bağı bağını çemeni dehre hayali deheni. Sebebi terbiyeti gönçey kendan olmuş. Yediler gem yediler bade çok içtim sensiz. Bağı bağıya çemeniye dehre hayali deheni. Bağı bağıya çemeni dehre hayali deheni. Sebebi terbiyeti gönçey kendan olmuş. Dediler gam yediler bağda çok içtim sensiz. Dediler gam yediler bağda çok içtim sensiz. Gam hiç cana müfid olmadı ol kan olmuş. Ey Füzuli mənim əhvalıma bir vaqif yok. Öyle kim alem onun hüsnüne heyran olmuş aman, aman, ay canım, ah, ay, ay. Yasemenler aşağıda, bülbül bağa uçağında. Okuyan da nağmemi kaç
ayrılır, qısa fasilədən sonra davam edəcək və Elayiz müəllimin də salamı var bizim verilişə. Onu göstərəcək, bəli, qısa fasilədən sonra. Əslində, mənim, mən çox xoşbəxt sənətçiyəm, nə barədə? Bir üç dəfə, dörd dəfə sənətdən gedişim olubdur, mən sənətə atmaq amacım olub, amma geri dönüşüm eyni yerdən davam etmişəm. Adətən qızlarımızın çoxu gedir, sonra sıfırdan başlayıb piyar etmək. Bu sarıda mənim bəxtim gəzir və başqa yerdən də bəxtim gəzir. Mənim sənət yoldaşlarımla o qədər münasibətim gözəl. Bax, birinci mağını təqdim edəndə onu mənə Nazənin hədiyə edib, tüm xərcini o çəkib. Bu mağını isə Əli Kiram yazıb mənim üçün. Əlikrəm Bayramov. Bəli, Əlikrəm Bayramov yazıb və çox maraqlı bir elə yaz vaxtına təsadüf edirdi. Qəşəm anlıdır, Əlikrəm mənim vardı elə mağları. 5 il bundan öncə mənə hədiyə edib, necə olub? Qoy danışım, bir tez maraqlı hadisədir. Elə Novruz bayramı ərafəsidir, bitirir artıq bayram. Qonşu kanalların birində mənim yübileyimi çəkirlərdi konsert olaraq, martın 27-sində doğulduğum üçün.
Əli Kiram elə həyətdən yavaş-yavaş kanala doğru irəli. Dedim, mədə bu nədir? Ad günümə gəlmirsən, əli boş. Dedi, kimsə dedi, əli boş. Elə əyildi belə koldan bir dənə qırmızı gül dərdi. Bak, necə var deyirəm. İlk görüşümüzdə mən sənə vermişdim qırmızı güllə. O gündən bu... Dedi, mən yaxşı apiri istəyirəm. Belə başladım zarafat eləmək. Doğrudan efirə girdik, sənə mi doğrudan elə bir mahnı yazın. Mahnını aranjman etdi, gecəni məni çağırtırdı, oxutdu. Sabahsı gün ilk milyon yığan mahnımdır. Çox gözəl mahnıdır. Və çox gözəldir. İndi də Əli Kiramı tapa bilmirəm ki, Allah, bundan bir 5 dənə yazdı, qardaş. Əli Kiram əlimin oğluna başı qarışıb, oğlu müğənniliyə başlayıb. Hə, bax, mən bildim mənim rəqibim kimdir, bax, bax, gördün. Amma çox xoşbəxtdir ki, mənim sənətdə elə dostlarım var. Adətən deyilə, show business qalma-qalma falan yox, o üzrə görünən bir şeylərdir. Amma doğrudan da sözün... Amma Əli Kiram əlim gözəl insandı axı. Sözün əsr mənasında elə insanlar var ki, bizim sahədə, bizim sənətdə ki, doğrudan da içdən, canından bir-birinin əlini tutan, bir-birini dəstək duran və yeri gələndə bu mahnı Əli Kiram 97 hit olasıydı, yəni mahnının özü hitdi. Mənə qismət oldu, indi arxası gələr inşallah. Çox gözəl mahnıdır, çox gözəl mahnı. Mən hətta fikirləşdim ki, bunun instrumental versiyasını böyük məmuniyyətlə ifa eləyərdim. Buyur, qurbanıdır sənə. Minusu İstəyir, özü istəyir, özü gəlir. Adama gəl deyə, baş istə. Siz sujetinizi də izləyək, bu nəsə deyirik? Düzdür, mən səndən sonra gəldim, ehtiramı seçdim, Eybiyot mahnı sən. Eybiyot, təyərədə söhbət eləyərim. Baxaq sujetə. Klasik musiq olsun, istər muğamlar, istər arabesk, istər müasir bəstələr. Onun üçün fərqi yoxdur. Skripkasını çiyinlə qoyduğu an zaman dayanır və bundan sonra yalnız yay tellərə toxunur. Musiqinin sərhəddi olmur, onun repertuarında da sərhəd yoxdur. Ey həyat, ey həyat, gözəlsən, ey həyat. İfa etdiyi instrumental musiqilərin siyahısı çox uzundur. Avropa musiqisini Avropalı kimi ifa edən Maestro Ceyhun bugün də bizim zövqümüzü oxşayacaq. Mənim sevdiyim nəğmə olacaq. Bəli, bu sevgi nəğməsidir. Bəli. Son aranjmandadır. Keçən dəfə ifa elədi. Mənim də ən xoşuma gələn musiqilərdə. İnanırsınız ki, elə bir məclis tədbir olmur və yaxud da elə bir evdə vaxt olmur ki, istər fanoda, istər gitarada, mən bu musiqini ifa eləməyim. Çox sadə və sevilən bir musiqidir. Musiqi bir dünyadır. Siz onu xüsusi yaşayırsınız. Yox, həqiqətən musiqi bir dünyadır və musiqi insanı həm sağalda bilər, Musiqi həm sülh yarada bilər, musiqi həm kədərləndirə bilər, musiqi düşündürə bilsən. Musiqin böyük qüvvəsi var. Təbii ki, hər insan onu almaq dərəcəsi başqadır da, səviyyəsi başqadır. Musiqiçilərin padişahı, belə deyək, klasik musiqinin banisi dünya üzrə Leipzigli Johann Sebastian Bach demişdi ki, musiqinin məqsədi ürəyə toxunmaqdır. Babam bilmirdi. Yəni, əgər o musiqini ürək qəbul eləmirsə, Yozef Qaydın da demişdi ki, o musiqini ürək qəbul eləmirsə, o musiqi o insanlar üçün səsküydən başqa bir şeydir. Gəlin, bir o qəlbimizə toxunan musiqilərdən birini ifadə. Səskü salma, qəlbimizə toxunan. Sevgilərə əsr. Ay Allah! Thank you.
Bravo. Böyle olur. Min dene lazımsız mahnını verirler ve diğerler bu da mahnı var. Hansını seçersen min deneni böyle çekerim kenara. Bunu seçerik tabii ki. Çok sağ olun. Hamza, musiki insanı böyle duygulandırmalıdır. Saatlerce insan dinleyer. Ne yaxşı ki varsınız. Teşekkür ederim. Tamaşaçılar, ben istedim ki kısaca reklam fasiləsi sponsorumuz hakkında danışım. Sponsorumuz Reproduksiyon Sağlamlıq Mərkəzi Bozman Doktor Öndər Tulum Bacı. Hal-hazırda gördüyünüz bak, bu gözəl komanda sonsuzluğundan əziyyət çəkənlərin yolunu gözləyir. Öndər Bey 25 il yaxındır ki, Azərbaycanda fəaliyyət göstərir. Ve Reproduksiyon Sağlamlıq Mərkəzi dünya standartlarına cavab verən bütün avadanlıqlarla təchiz olunmuş bir klinikadır. Sən ana olacaqsan. Bu Reproduksiyon Sağlamlıq Mərkəzinin şuarıdır. Ve 051-970-4050 nömrəsi de əlaqə nömrəsidir. Əminəm ki, Öndər Bey'in müalicəsindən sonra ve düzgün diagnozu da əsas hər həkimin işi odur. Başka işi yoxdur. Birinci işi düzgün diagnozun qoyulmağıdır. Ve Öndər Bey'in de bilirsiniz ki, ne kadar büyük şöhreti var. Savadlı bir həkim kimi şöhreti var. Ve düşünürüm ki, yaxşı həkimə müraciət edəcəksiniz. Ümid edirik. Ve biz yavaş yavaş yekunlaştırırız. Yine musikçilere teşekkürümüzü bildiririk. Bir daha ot çeşembemiz mübarek olsun. Uğurlu haberlerinizi her birinizi ayrı ayrılıkta işte. Roz Hanım sizin. Ceyhun sizin. Etiram Mənim əzizim senin. Yani ve sen ifanla yekunlaştırırız bugünkü verişimizi. Bir daha bayramımız mübarek olsun. Çok sağ olun ki geldiniz.
Boylanıp güldüce bir koşa oldu.